Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiyai vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecma'in. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Muhterem Müslümanlar, İmam en-Nebevi'nin Riyadus Salihin, Salihler Bahçesi kitabını keçirmeye devam edirik. Ve keçen mövzumuzda, keçen dersimizde biz 8. fəsli qurtardıq. Ve fəslimizin adı El-İstiqame. Yani doğru yolda olmak, doğru yolu tutmak, bu yolda sabit olmak. Bu barədə danışdıq. Ve bugün növbəti bir fəsilə keçəcəyik. Ve bu da 9. fəsil. Uca Allah'ın məxluqatının büyüklüğü, dünyanın faniliyi, ahiretin dəhşətləri ve bu iki dünyadaki diğer işler barədə təfəkkür etmək, düşünmək, həmçinin nəfsin istəklərinə mani olmaq, onu islah edib düz yola istiqamətləndirmək. Bu barədə olacaq. Yəni, babın, fəslin adı biraz uzundur. Ama kısa olarak bu bab düşünmek, tefekkür etmek barədədir. Neye göre istiqamə, doğru yolu tutmak babın fəslindən sonra İmam Nevevi bunu getirdi? Çünkü doğru yolda, insanın doğru yolda sabit olmasına sebep olan esas İbadetlerden biri de düşünmektir, tefekkür etmektir. Məhz ona göre de doğru yol tutmaqdan sonra İmam Nevevi getirdi düşünmek babını, tefekkür etmek. Uca Allah Kur'an-ı Kerim'de bir çox ayelerde bize müraciət ederek, yani insanlara müraciət ederek düşünmeyi, ibret almağı tövsiyə edir. Bu ümumiyyətlə, təfəkkür etmək, düşünmək qəlbi ibadətlərdən biridir. İnsan, uca Allah bütün insanlara müraciət edir. Bəzi ayələrdə, məsələn, Allah Taala kafirlərə müraciət edir. Deyir ki, məsələn, bir ayələrdə deyir, Allah Taala buyurur ki, məyər onlar yeryüzünü gəzib dolaşmırlarmı? İndi inşallah gələcək bizim fəslimizdə. Və ibrət almırlarmı? Gördüklərindən. Və bəzi ayələrdə Allah Taala möminlərə müraciət edir. Deyir ki, düşünüb ibrət almırsınız mı? Yəni, əsas məsələ budur ki, yəni bu təfəkkür etmək, düşünmək Allahın əzəmətliyini, həmçinin dünyanın faniliyini, ahirəti və s. Bu, qəlbi ibadətdir və bu çox önəmlidir. Və insanın dində sabit qalmasına səbəb olan, əsas səbəblərdən biridir. Və məhz buna görə de İmam Nəvəvi istiqamə babından sonra bunu gətirir. Və təfəkkür nədir? Təfəkkür etmək, yəni düşünmək, bir şey barədə düşünüb, ondan ibrət almaq, yəni ibrət almaq məqsədi ilə, ondan nəticə çıxartmaq məqsədi ilə düşünməkdir. Budur təfəkkür etmək. Və İmam Nəvəvi burada 4 sahəni qeyd elədi. Yəni, insan çox şeydən düşünüb ibrət ala bilər, amma İmam Nəvəvi burada onlardan 4-ünü qeyd edir. Yəni, ibrət alası, düşünüb fikirləşəsi, demək, sahələrdən 4-ünü qeyd edir. Bunlardan biri İmam Nəvəvi qeyd elədi ki, uca Allahın məxluqatının böyüklüyü. Bu birinci. Yəni, insan düşünməlidir, baxmalıdır Allahın yarattığı məxluqatlara, göyə, göyün necə yaranmasına, həmçinin fikirləşməlidir 7 qat səma, ulduzlar, həmçinin düşünməlidir Allah Taalanın kürsüsü, ərşi və bunlar barədə fikirləşməlidir, düşünməlidir. Və bunlar barədə düşünmək insana
neyi kazandırır? Çünkü təfəkkür etməyin çox gözəl aqibəti var, çox gözəl nəticələri var. Onlardan əsas biri qeyd elədik, insanın doğru yolda sabit olması. Həmçinin az Allaha əzəmətləndirməsi, ibadətlərinin gözəl şəkildə yerinə yetirilməsi. Çünki insanın düşünüb ibrət alması insanı dəyişir. İnsanı qəflətdən zikrə yönəldir. Zikr etməyə sövq edir. Yəni kim məsələn Allahı zikr etməkdən qafildirsə, amma oturub düşünəndə Allahın yaratdıqlarını və s. neyinir? Bu insanı nəyə sövq edir? Allaha ibadət etməyə. Həmçinin düşünüb ibrət almaq, Allahın yaratdıqlarının əzəmətliyindən düşünəndə insanı günahlardan çəkindirir. Və kimə asi olduğunu düşünüb, başa düşürsən, bilirsən, yəni əzəmətli olan Allaha asi olursan, necə ki, alimlərin bir sözü var, deyir, günahının kiçikliyinə baxma, bu günahı, asiliyi kimə asi olduğunu əzəmətliyinə bax, yəni Allahın əzəmətliyinə bax. Və həmçində insanı cahillikdən elmə yönəldir və həmçində insanı nöqsanlardan kamilliyə yönəldir, sövq edir, azmaqdan doğru yola yönəldir. Yəni düşünməyin, təfəkkür etməyin faydaları budur. Və birinci qeyd edir ki, uca Allahın məxluqatının böyüklüyü, dünyanın böyüklüyü barədə düşünmək. Bu bir. Və həmçinin insan, məsələn, Allahın məxluqatının böyüklüyü barədə düşündükdə bizim yadımıza bir hədis düşür. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, 7 qat səma kürsünün yanında səhraya atılmış bir halqaya bənzəyir. Fikir verin, kürsünün əzəməti, böyüklüyü nədir? Demək, 7 qat səmanın yanında sanki 7 qat səma sanki səhraya atılmış bir halqadır. Və sonra Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, ərşin əzəməti də, böyüklüyü də kürsünün yanında sanki kürsü səhraya atılmış bir həlqədir, halqadır. Və Allah Taala da bunların hamısından böyükdür. Yəni bunu düşünmək lazımdır. Və həmçinin İmam Nəvəvi buyurur ki, dünyanın faniliyini, yəni birinci Allahın əzəməti, ikinci dünyanın faniliyi. Dünyanın faniliyini, yəni dünyanın fani olmasını, qısa olmasını, keçici olmasını. Çünki fikir versək biz Quran-ı Kərimdə fikir versək görərik ki Allah Taala bir çox ayələrdə qiyamət günü kafirlərin bir-biri ilə söhbətlərini bizə bildirir və bildirir ki onlar deyəcəklər ki bəzisi deyəcək ki biz 10 gün yaşadıq yer üzündə. Bəzisi deyəcək ki 3 gün yaşadıq. Bəzisi ən ağıllı olan deyəcək ki 1 gün yaşadıq. Yəni bu göstərir ki yer üzünün və dünya həqiqətən çox qısadır. Dünya həyatı çox qısadır. Niyə görə onlar kafirlər qiyamət günü bunu qeyd edəcəklər ki, biz bir gün yaşadıq? Fikirləşəcəklər ki, bəlkə bu bizi əzabdan qurtarar. Yəni, bununla özlərinə sanki bir bəhanə kimi gətirirlər ki, yəni qısa idi yer üzü. Biz bir gün yaşadıq, ona görə də qəbul edə bilmədik. Yəni, bilməmişik, haqqı bilməmişik. Yəni, özlərini elə göstərəcəkdir ki, sanki bu qısa müddət idi və bu qısa müddətdə demək, bunlar haqqı bilməyiblər. Halbuki Allah Taala Quran-ı Kərimdə nə buyurur onlar barədə? Deyir ki, sizə düşünüb ibrət alacaq kimsənin ibrət alacağı qədər bir ömür vermədikmi? Yəni, insan yaşayır yer üzündə orta hesabla 60-70 arası, 70 il. Hətta çox yaşayanlar da olur. Lakin bu 60-70 il sənə bəs eləmədimi ki, sən yəni düşünəsən, mən niyə yaranmışam? Allah mən niyə yaradım? Bunun bir hikməti var. Bu cür göy, yer çox dəqiqliklə, hər bir şey gözəlliyi ilə, yəni bunların bir hikməti var. Allah Taala bunu əbəs yerə yaratmayıb. Yəni bu bəs eləmədimi? Ona görə də dünyanın faniliyini düşünmək budur. Dünya əbədiyyət yurdu deyil.
Dünya keçici yurtdur. Dünya imtihan yurdudur. Yani insan bu dünyada imtihan olunur. Ve biz sadece bu yurttan, yani bu dünyadan öz ahiretimiz için azuqə götürməliyik. Azuqə. Dedi ki Allah Teala buyuruyor ki "Va tazavvadu fa inna khayra'z zadi taqva." Azuqə götürün özünüzlə, ən xeyirli azuqə də təqvadır. Və həmçinin də düşünməlidir ki insan dünya nemət yurdu deyil. Buradakı nemətlər əbədi deyil. Keçicidir. Necə ki bir hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm bildirir ki qiyamət günü dünyada olan, dünyada ən çox neymət çəkmiş bir insanı gətirəcəklər. Yəni, dünyada da hər bir neymətdən demək, neymət verilib ona və dadıb. Və onu bircə dəfə cəhənnəmə salıb çıxardacaqlar. Və deyəcəklər ki, sən dünyada heç bir neymət gördünmü? Deyəcək, xeyr. Və bunun əksi, Peyğəmbərimiz s.ə.v. buyurur ki, qiyamət günü yeryüzündə ən çox əziyyət görmüş bir insanı çağıracaqlar, gətirəcəklər və onu cənnətə bircə dəfə salıb çıxardacaqlar və deyəcəklər ki, yeryüzündə heç bir əzab, əziyyət gördünmü? Deyəcək, xeyr. Yəni, dünya budur. Və həmçində dünyanın faniliyi, dünyanın keçici olması, neymətlərin keçici. Bu dünyada insan neymət əldə etmək üçün çalışır, vuruşur, əziyyət çəkir, qazanır. Və sonra nə edir? O neyməti qorumağa çalışır. Qorumaq özü də bir əziyyətdir. Başlayır fikir çəkməyə, bunu necə qoruyun və s. Və nəticədə sonda isə ölür. Ölür və bu neymətlərdən ona heç nə qalmır. Yalnız Allah yolunda sərf elədiyi. Və dünyanın ümumiyyətlə faniliyi barədə fikirləşmək, düşünmək insanı nəyə aparır? Zahidliyə. Yəni, bunun faydası odur ki, insanı zahidliyə sövq edir və insanın bütün fikri zikri dünya olmur. Necə ki, əvvəl keçən hədisdə qeyd elədi ki, Peyğəmbərimiz s.ə.v. dua edərdi ki, Allahumma la təcəli dünya əkbara həmminə və la məbləğ ilminə. Allahım, dünyanın mənim ən böyük məqsədim və fikrim, bütün fikrim zikrim etmə. Və sonra İmam Nəvevi buyurur ki, ahirətin dəhşətləri barədə düşünmək. Və ahirətin dəhşətləri barədə, ahirətdə bizi nələr gözləyir və ahirətdə nədən başlayır? Başlayır qəbirdən. Yəni, qəbir ahirətin ilk mərhələsidir. Və necə ki, alimlər qeyd edirlər, kim öldüsə artıq onun üçün qiyamət qopdu. Yəni, ahirəti gözləmək lazım deyil. İnsan öldüsə artıq qutardı, bitdi onun üçün. Və ahirəti düşünmək də insanın itaətini artırır, ibadətlərini artırır. Ahirətdə baş verəcək hallar, qəbirdə baş verəcək sorğu, sual, qəbir əzabı, həmçinin qəbirdən çıxdıqdan sonra baş verən hadisələr, sirat körpüsü və s. Bunlar insanı nə edir? İnsanı demək, itaətini artırır, ibadətlərini artırırsan və bilirsən ki, oraya üçün hazırlaşmaq lazımdır. Yəni, məqsəd ora hazırlaşmaqdır. Və ona görə də bu da insana nədir? Faydası var, ahirət barədə düşünmək. Və necə ki, bir dəfə bir kişi Peyğəmbərimiz s.ə.və sual verir. Deyir ki, qiyamət nə zaman qopacaq? Ey Allahın elçisi. Və həmin onların yanında balaca bir uşaq olur. Peyğəmbərimiz s.ə.v. baxır o uşağa, deyir, bu uşaq yaşlı olduqda, yəni böyüyü boya başıb yaşlandıqda sizin üçün qiyamət artıq qopmuş olacaq. Nə deməkdir? Yəni, siz öləcəksiniz. Bu uşaq yaşlandıqda, yəni tutaq ki, məsələn, onların var 40 yaşı, uşağın var 5 yaşı, bu uşaq 75 yaşına çatdı, sözsüz ki, o 40 yaşında olanlar artıq dünyası dəyişmiş olacaqlar. Yəni, ölmək artıq qiyamətin qopması deməkdir. Necə ki, sələflərdən biri bir insanı, günahkar bir insan olur, istəyir ona nəsiyyət versin. Götürür bunu aparır qəbristanlığa. Deyir ki, bax, bu qəbirləri görürsənmi? Bu qəbirdə yatanlar səncə nə arzu edirdilər? Yəni, məsələn, sən onların yerinə olsan nə arzu edərdin?
Kişi fikirləşir, deyir ki, arzu edərdim ki, dünyaya qayıdım və günahları etməyim, salih əməllər edim. Həmin sələf deyir ki, sən arzu etdiyin o neymət içindəsən hal-hazırda. Yəni, dünyadasan, əməl elə. Və ona görə də demək, ahirəti fikirləşmək bu insanın eyni salih əməllərini artırır. Və ona görə də fikir versək biz, demək, Bəqərə Qurandan nazil olan ən son ayə hansıdır? Bəqərə surəsinin 281-ci ayə. وَاتَّقُوا يَوْمًا تُرْجَعُونَ ف۪يهِ اِلَى اللّٰهِ Yəni, Allahın hüzuruna qayıdacağınız gündən qorxun. Yəni, ən son ayə budur. ثُمَّ تُوَفَّ كُلُّ نَفْسٍ مَا كَسَبَتْ وَهُمْ لَا يُظْلَمُونَ Sonra hər kəsə etdiyi əməllərin əvəzi tam olaraq veriləcək və heç kimə zülm olunmaz. Yəni, bu ayə son ayədir. Və ona görə də fikirləşmək lazım deyil ki, ahirət hələ çox var, qiyamətin qopması və s. Yəni, ölüm çox yaxındır. Yəni, heç kim, necə ki, bizdə bir məsələ var, ölüm deyil, qarşıda göz arasındadır. Ölüm istənilən vaxt baş verə bilər, gələ bilər. Nə çox qardaşlar var, mən eşidirsən, sağlam insandır, xəstələnir, bir həftənin içində dünyasını dəyişir. Yəni, bu şey hamımızı gözləyə bilər. Ona görə də arxain olmaq olmaz, ömrün uzunluğuna arxain olmaq olmaz. Həmişə fikirləş ki, necə ki, Abdullah bin Abbas deyir, axşam yatanda səhəri gözləmə, səhər duranda axşamı gözləmə, yəni əməl elə. Və sonra İmam Nəvevi buyurur ki, və bu iki dünyadakı digər işlər barədə təfəkkür etmək və sonra deyir ki, nəfsin istəklərinə mani olmaq, yəni nəfs barədə düşünmək. Bu dördüncüdür. Deməli, birinci, uca Allahın məxluqatının böyüklüyü, ikinci, dünyanın faniliyi, üçüncü, ahirət barədə, üçüncü ahirət, dördüncüsü isə nəfs barədə, yəni insan gərək özü barədə düşünsün. Necə ki, Allah-u Teala Quranda buyurur ki, onların özündə və insanların özündə də böyük bir ibrət var. Və insan nəfsini necə düşünməlidir? Düşünməlidir ki, Allah məni əvəz yerə yaratmayıb, məqsəd üçün yaradıb. Və bu məqsədə can atmalıyam mən. Və həmçinin nəfsini hesaba çəkməlidir. Yəni, bu nəfs barədə düşünmək budur. Nəfsi hesaba çəkmək. Və insan fikirləşməlidir ki, Allah məni məqsəd üçün yaradıb. Mən bu məqsədi nə qədər yerinə yetirirəm? Hansı dərəcədə yerinə yetirirəm? Və öz nəfsini hesaba çəkməlidir. Və İmam Nəvəvinin deməli, başlığı budur. Yəni, qoyduğu başlıq budur. Nəfsin istəklərinə mani olmaq və onu islah edib düz yolda istiqamət. Yəni, bu, təsəvvür edin ki, ancaq başlığıdır. Və ümumiyyətlə, qardaşlar, burada İmam Nəvəvi ayələr qeyd edir və o ayələrdən birini biz götürəcəyik. Bu mövzuya keçməmişdən əvvəl bunu deyim ki, ümumiyyətlə, Allah insanı elə yaradıb ki, insan düşünür, düşünəndir. İnsan yəni düşüncələri daim var. Düşüncələri saxlamaq olmur. Sadəcə, baxır kim nə üçün düşünür? Kim nəyi düşünür? Və necə ki, bir məsəl var. Deyir ki, hər bir şey düşüncədən başlayır, fikirdən başlayır. Və əgər ona görə insan çalışmalıdır özünü bu böyük, belə deyək, işlər barədə düşünsün. Yoxsa günahlar barədə. Məsələn, insan var, bütün fikri zikri günahdır. Günah düşünür. Şeytan ona vəsvəsə verir, düşüncələri günahdır. Ona görə də insan özünü islah eləmək istəyirsə, ilk növbədə düşüncələrini islah eləməlidir. Düşüncələrini təmizləməlidir. Yaxşı şeylər barədə düşünməlidir. Allahın əzəməti barədə və bu qeyd elədiyimiz şeylər barədə, bunlar barədə düşünməlidir. Yəni, ona görə insan özünü islah eləmək istəyirsə, nə eləməlidir? Düşüncəsini islah eləməlidir. Və hər bir insan düşünür. Kimisi yaxşı şeylər barədə düşünür və bu yaxşı fikirlər, bu yaxşı düşüncələr onu neyini xeyrə gətirir, xeyrə aparır. Ona görə alimlər deyirlər ki, insanın düşüncəsi sanki bir dəyirmana bənzədirlər, dəyirman. Məsələn, dəyirmana faydalı bir şey atsan, nəticədə sənə üçün neyini edəcək? Faydalı bir şey üyüdüb çıxardacaq ortalığa.
Yox, faydasız bir şey atsan, faydasız bir şey çıxacaq. Yəni, məsələn, buğda, arpa, bu kimi faydalı bir şey atsan, nəticədə nə olacaq? Üyüdəcək sənin üçün faydalı bir un və s. Onun görə alimlər qeyd edir ki, insanın düşüncəsi sanki bir dəyirmandır. Nə atsan, onu çıxardacaq sənin üçün. Əgər düşüncələrin yaxşı şeylər barədə olarsa, o zaman səni gözəl nəticələr gözləyir. Aqibətin də gözəl olacaq. Gözəl əməllərə sənə sövq edəcək. Düşüncə insana sövq edir. Pis şeylər barədə düşünsən, boş-boş şeylər barədə və yaxud heç bir faydası olmayan insan var. Baxırsan, həyatını, Allah ona ömür verib, həyatını sərf edib boş şeylərə. Boş şeylər barədə düşünür, boş şeylər barədə fikirləşir. İnsan var, nə bilim, hansısa bir oyun barədə, oyun. İnsan var, həyatı o oyundur. O oyunu bitirmək və yaxud hansısa bir... İnsan var, haram bir şey barədə, musiqi, məsair. Həyatını baxırsan ki, musiqiyə həsr edir. İnsan var, baxırsan, başqa bir, haram bir şey. Amma mümin isə, yəni biz demirik dünyavi məsələləri düşünməyək. Düşünməliyik, sözsüz ki, iş. Amma insan gərək ibadətə də vaxt ayırsın. Bu qeyd elə, Allahın ona buyurduğu, Quran-ı Kərimdə buyurduğu sahələr barədə düşünməlidir. Allahın böyüklüyü, ahirət barədə və s. Və sonra demək İmam Nəvəvi birinci ayəni qeyd edir. Birinci ayəmiz Səba surəsi 46-cı ayədir. Və bu ayədə Allah Tala əslində kafirlərə müraciət edir. Yəni biz bayaq qeyd edirdik. Yəni Allah Tala həm müsəlmanlara, həm möminlərə, həm də kafirlərə müraciət edir. Elə ayələr var ki, ümumi insanlara. Allah Tala buyurur ki, de, yəni ey Muhammed, onlara de, mənim sizə yalnız bircə nəsihətim var. Yəni bircə şey demək istəyirəm sizə. Yəni burada bu ayəni izah edin. Bu ayədə Allah Tala Peyğəmbər sallallahu aleyhi və səlləmə Məkkə müşrikləri dəli deyirdilər. Yəni ondan çəkindirmək üçün. Yəni Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ilk olaraq dəvətə başlayanda Məkkədə Məkkə müşrikləri ondan çəkindirmək istəyirdilər insanlar. Və ona görə də hər yerə yaymışdılar ki, Muhammed dəlidir. Belə bir şey yaymışdılar. Və kimi görürlər, kim Məkkəyə gəlirdi, hansısa bir qəbilə başçısı və s. insanlar dərhal ona yaxınlaşır, deyirlər ki, Muhammed dəlidir. Niyə görə? Onlar da fikirləsinlər, dəli olub, bizim ona nə işimiz var? Yəni, dəli ilə bizim işimiz yoxdur. Yəni, yaxınlaşmasınlar ona, ondan öyrənməsinlər, İslam barədə bilməsinlər. Və Allah Tala da Peyğəmbərimiz s.ə.və nə deyir? Deyir ki, onlara denən, yəni sənə dəli deyən, insanlara denən, mənim sizə bircə nəsihətim var. Allah üçün iki-iki, bir-bir ayağa qalxın. Yəni, Allah üçün nə deməkdir? Yəni, ixlasla, nəfsə uymadan, təəssübkeşlik etmədən, yəni qalxın ayağa. Sonra da bir düşünün, sizin dostunuzda heç bir dəlilik əlaməti yoxdur. Yəni, bir dəlilik əlaməti varmı? Yəni, baxın mənim davranışıma, baxın Peyğəmbərin hərəkətlərinə, əməllərinə ki, bunda belə bir insanda dəlilik əlaməti ola bilərmi? Sonra Allah Tala buyurur ki, o şiddətli əzab gəlməzdən əvvəl sizi ancaq xəbərdar edəndir. Yəni o, yəni Allah şiddətli, yəni Peyğəmbərimiz sallallahu əleyhi və səlləm sizi şiddətli əzab gəlməzdən əvvəl sizi ancaq xəbərdar edəndir. Yəni baxın Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin hərəkətlərinə, əməllərinə. Yəni Peyğəmbərimiz Allah Tala bunu deyir. Deyir onlara bunu deyir. Baxın görün mənim əməlimdə dəli insanın bir əlamətləri varmı? Və bu, ümumiyyətlə, belə bir şey, deməli, bu yolla haqdan çəkindirmək, biz dövrümüzdə də görürük bunu. Baxırsan ki, ən doğru düzgün yolu tutan, ən haq yolu sünnə ilə gedən, Allahın kitabı sünnə və alimlər fəhmi ilə, sələflər fəhmi ilə sarılan insanlara nə deyirlər? Cürbəcür adlar qoyurlar. Yəni, bu çoxdankı adətdir. Yəni, haqq yolundan yayındırmaq istəyənlər. Vahabi deyirlər və s. Böhtanlar atdılar. Sonra gördülər ki, yox, bu böhtanlar
özünü doğrultmadı. Çünkü yalan ayak tutar yerimez. Başladılar cürbəcür adlar koymağa, ay bunlar belədir, bunlar belə eləyirlər. Nədir, nədir, neynəsinlər, çəkindirsinlər insanları. Amma gördülər ki, alınmır, nə qədər çəkindirir. Amma ağıllı insanlar, hətta mən elə bir insan tanıyıram ki, məhz onu çəkindirdiklərinə görə maraq yararım onda deyib, gelin bir görün, nədir bunlar da çəkindirirlər. Mən tanıyıram elə bir qardaş, özü mənə danışır. Ki, bəs belə dedilər, mən də dedim ki, gelin bir görün, bunlar həqiqətən belədir, gəldi. Yəni maraqlanıb görüb ki, ən doğru yol budur. Elhamdülillah. Və bu bu barədə bir hədis oxumaq istəyərdim. Demək hədis Abdullah bin Abbasdan rivayet edir. Dimaq Əl-Əzdi, Əzd qəbiləsinin başçısı Dimaq radiyallahu anh. Ümumiyyətlə bayağı qeyd elədiyim kimi, bu Məkkəyə gələn insanları, Məkkə müşrikləri çəkindirirdilər. Hamısı hər yeri yayılırlar ki, Muhammed dəlidir. Və bu Dimaq da, ümumiyyətlə, cahilə dövründə ruhiyə oxuyan olur. Ruhiyə oxuyur. Yəni, bu cinli insanları müalicə edir. Və Allah da onun əli ilə bir çox insanlara şəfa verir. Və bu da fikirləşir, gəlir Məkkəyə, Məkkədə gəlir, deyirlər ki, bəs Muhammed dəlidir. Bu da fikirləşir, yazı gəlir, bir gedim, danışım, bəlkə mən Allah Tala mənim əlimlə buna şəfa verər. Və gəlir, deyir, mənə göstərin Peyğəmbərimiz sallallahu əleyhi və səlləmi. Və gəlir Peyğəmbərimiz sallallahu əleyhi və səlləmi göstərir ona. Və deyir ki, nə deyir? Deyir, gəlib onunla qarşılaşdığı vaxt belə dedi. Ey Muhammed, mən dəlilikdən müalicə edirəm. Uca Allah mənim əlimlə istədiyinə şəfa verir. İstəsən, səni də müalicə edərəm. Peyğəmbərimiz sağlasa, yəni biz olsaq, məsələn, neyini yarayıq? Sağlam bir insana gəlir, sənə ki, sən dəlisən, gəl sənə ruhu yoxuyum, qovarır. Peyğəmbərimiz heç də demir. Deyir, danış, görüm, nə danışsa. O başlayır deməyə və sonra Peyğəmbərimiz sağlasa, deyir, qutardı, deyir, hə. Başlayır ona, yəni həmin bu insana, bu Dimaq radiyallahu anhüya, xutbətül həcə. Xutbətül həcə bilsiniz, bu imamlar xutbəyə çıxanda xutbətül həcə deyirlər ona, yəni xutbə başlayanda deyilən duadır. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm başlayır söhbətə başlamışdan başlayır bu xutbətül həcəni deyir. İnnel hamdəlillah nahmeduhu və nestaînuhu və nestağfiru və na'uzu billahi min şururi enfusina və min seyyiati amalina. Men yehdihillahu fela mudillalah və men yudlil fela hadiyalah və eşhedü en la ilaha illallah və enne Muhammeden abduhu və rasuluhu. Yəni mənası budur ki, həqiqətən həm sənalar Allah'a məxsusdur. Biz ona həm sana edir, ona sığınır, ondan bağışlanma və hidayət diləyirik. Nəfsimizin şərindən və pis əməllərdən Allaha sığınırıq. Allah kimi doğru yola yönətmişsə, onu heç kim azdıra bilməz. Və kimi azdırmışsa, onu da doğru yola yönəldən olmaz. Və mən şəhadət edirəm ki, Allahdan başqa ibadə layiq haqq məbud yoxdur, o təkdir, onun şəriki yoxdur və şəhadət edirəm ki, Muhammed onun qulu və elçisidir. Və sonra hələ söhbətə başlamaq istəyir, sahabə deyir gözdə, deyir bunu təzdən deyən mənə, təkrarla. Və Peyğəmbərimiz salsam ona təzdən təkrarlayır bunu. Deyir, vallahi, gör nə deyir ona? Deyir ki, deyir, mən kahinlərin, sehirbazların, şairlərin dedikləri sözləri eşitmişəm. Lakin sənin dediyin bu kəlmələr kimi heç bir söz eşitməmişəm. Bunlar həqiqətən də dənizin dibinə çatdı. Yəni, mənim artıq qəlbimə yeridir. Yəni, bu kifayət edir. Və deyir, əlini uzat, sənə İslama girməyimə beyyət edim. Və sonra Peyğəmbərimiz salsam ona nə deyir? Deyir, qəbilən üçün də beyyət edir. O da qəbilən üçün də beyyət edirəm. Yəni, həm özü beyyət edir, həm də qaydır dala inir, gedir öz qövmünü də dəvət edir İslama. Yəni, sözüm ondadır ki, bu cür şeylər, ad qoymaq, doğru yolda olanlara, tövhid əhlinə, sələflərə, özlərinə sələfi deyirlər, vahabilər. Bu nə deməkdir? Biz sələfi deyiriksə, sözümüzün də arxasında dayanırıq. Sübut deyirik, biz sələfiyik. Biz özümüzü sələfə nisbət edirik. Və sələf də kimdir? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, başda sahabələr və sonra tabiinlər, ətbər tabiinlər, böyük imamlar, alimlər. Yəni, budur bizim yolumuz.
Bu qədər qardaşlar. Bu ayə gələn növbəti dərsimiz davam edəcək inşallah. Digər ayələri oxuyacağıq. Sizə Allahdan salam. Allah bizi eşidir, faydalılardan etsin. Allah təala bizi bu dində sabit etsin. Və sallallahu alə nəbiyinə Muhammedin və alə alihi və sahbihi ecmaîn.